Ermənistan ordusunun Kəlbəcərə hücumu zamanı mən ailə üzvlərimlə birlikdə Başlıbel kəndində 113 gün mühasirədə qaldıq. O acı günlərimizi düşündükcə, bugün bu azadlığı bizə bəxş eləyən Cənab Prezidentimiz Ali Başkomandan İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, ordumuzu qorusun, xalqımızı qorusun. Hər tərəfdən tutulmuşdu yolumuz. Qalmamışdı gümanımız Kəlbəcər. 10 saat vaxt vermişdilər çıxmağa. Qısa idi zamanımız Kəlbəcər. Dikkat, dikkat! Ermənistan qoşunları giriblər Kəlbəcər rayona və Laçının şimal kəndlərinə. Dinç sakinlərə yol veririk, yollar bağlıdır. Onsuz da sizin kaçmağa heç yeriniz yoktur. Dinç sakinlərə el vurmayacak, 10 saat vaxt veririk size. Bugün burada söyləyirəm bunları. Görməyənlər qoy bilsinlər onları. Yaşamışıq necə çətin anları. Təhlükə idi hər anımız Kəlbəcər. Qaşqın düşmək qismət oldu elinə. Talançılar sahib oldu yerinə. Nə bilərdik qalacaqdı qənimə. Evimizdə olanımız Kəlbəcər. Heç bilmirdik ölən kimdir, qalan kim. Hər tərəfə yayılmışdı haray, ün. Ulu öndə Naxçıvandan gələn gün. Şükür eylədik biz hamımız Kəlbəcər. Düşmən azğınlaşıb tüyğan edirdi. Hər yeri talayıb viran edirdi. Ulu öndər olmasaydı gedirdi dağlarımız, aranımız Kəlbəcər. Kəlbəcər Azərbaycanın ayrılmaz bir parçasıdır, ayrılmaz bir hissəsidir və heç şübhə yoxdur ki, o gün gələcəkdir ki, Kəlbəcər rayonu erməni silahlı qüvvələrinin işğalından azad olacaqdır. Düz 30 il həsrət çəkdik, can üzdük. Hər əzaba tab gətirib biz bözdük. Bir də səni heç vaxt görə bilməzdik. Olmasaydı ilhamımız Kəlbəcər. Biz bu torpaqların sahibiyik, bura qayıtmışıq və burada əbədi yaşayacağıq. Vətən oğlu göstərdi öz vəfasını. Yağlardan alınanda qısasın. Allah versin erməninin bəlasını, oldu neçə qurbanımız. Kəlbəcər. Qürurla deyirəm bugün burada. Qəhrəmanlar sahib olur bağda. Gücümüzü sübut edir dünyaya. Dəmir yumruq simvolumuz Kəlbəcər. Sevinirəm görən zaman bu halda. Bugün çəkir cəzasını onlar da. Başın əyib, qolları da qandalda. İndi gəlir düşmənimiz Kəlbəcər. Təhlükələr günü gündən ötüşür. El qayıdır, yollarına iz düşür. Sönməz deyir, sevinirik, yetişir. Daha gözəl devranımız Kəlbəcər. Daha gözəl devranımız Kəlbəcər.